İyunun 14-də Ermənistan silahlı qüvvələri tərəfindən Azərbaycanın Tovuz rayonu istiqamətində açılmış artilleriya atəşi nəticəsində mülki şəxs həlak olub. Bir qaz xəbər verir ki, bu Tovuz rayonunun Ağdam kəndinin sakini, 1944-cü il təvəllüdlü Əzizov Əziz İzzət oğludur. Mülki əhalini ağır silahlardan atəşə tutmaq erməni faşizminin və barbarlığının əyani təzahürüdür. Bundan əvvəlki dövrdə də ermənilər yaşayış məntəqələrimizi davamlı şəkildə ağır silahlardan atəşə tutublar. Bunun nəticəsində mülk vətəndaşlar həlak olub. Əhalinin təsərrüfatına, mülklərinə, yaşayış məntəqələrinə, infrastrukturuna ciddi ziyan vurulub. Beynəlxalq İctimaiyyət Atəti Minus qrupunun həmsədrləri Ermenistan hərbi bölmələrinin dinc Azərbaycanlı əhalini hədəfə götürməsinə reaksiya vermələri və bunu ciddi qınamalıdılar.